Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Avropa ölkələri Rusiya ilə münasibətlərin qurulması məsələsində razılığa gələ bilmir. Fransa və Almaniya liderləri Prezident Vladimir Putin zirvə toplantılarının başlamasının tərəfdarıdır. Lakin Hollandiya, Polşa və Baltik ölkələri Rusiya ilə dialoq qurulmasını qəti şəkildə rədd edir. Onlar hesab edir ki, Rusiya aqressiv siyasət yürüdü və buna görə də hazırda dialoq qurmaq üçün əlverişli şərtlər mövcud deyil. Hollandiyanın baş naziri Mark Rutte bəyan edib ki, o Avropa Şurasının üzvü olaraq Putinin iştirak etdiyi heç bir toplantıya qatılmayacaq. Bizə əsassız yeri gündəmlərinə salmaq üçün heç vaxt medianın və ya digər dairələrin tələsinə düşməyəcəyik. Bu sözləri Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Erdoğan Türkiyəyə yönələn hər hücumun hədəfində AKP-nin olmasını səbəbsiz saymayıb. Çünki Türkiyə və AKP-nin taleyi demək olar ki, bütünləşib. Türkiyəni sevənlər bizi sevir, Türkiyəyə nifrət edənlər bizə nifrət edir. Allahın izni ilə ölkəmizin müstəqilliyini, maraqlarını, millətimizin və bütün dostlarımızın hüquqlarını qorumaq uğrunda apardığımız mübarizədə həmişə dik durmuşuq və duracağıq. Sən çox yaşa. Ey Türk dünyasının xilaskarı. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.